Ötən ay OSCRP Səudiyyə Ərəbistanı, Bəhreyn, Macaristan və eləcə də Azərbaycandan olan fəalların, jurnalistlərin və hüquq müdafiəçilərin mobil telefonlarını izləndiyini aşkara çıxaran araşdırma yayımladı. Araşdırmada İsrailin NSO Group şirkətinə məxsus Pegasus adlı izləmə proqramı ilə dünyada 50 min, Azərbaycanda isə 1000 nəfərin izləndiyi məlum oldu. Azərbaycandan izlənən 100-ə yaxın adamın adı artıq açıqlanıb, lakin yerdə qalanların kimliyi hələ ki məlum deyil. Bəs əgər siz də həmin 1000 nəfərin arasındasınızsa, bunu necə müəyyənləşdirə bilərsiniz? İzlənən insanlar bundan sonra özlərini, şəxsi məlumatlarını necə qorumalıdırlar? İzah edirik. NSO Group deyir ki, bu izləmə proqramının yaradılmasında məqsəd terrorçuları izləməkdir. Amma jurnalist araşdırması aşkara çıxarıb ki, əslində vəziyyət fərqlidir. Azərbaycan da daxil olmaqla bu proqramın satıldığı digər ölkələr bu texnologiyadan jurnalistləri, fəalları və hüquq müdafiəçilərini izləmək üçün istifadə edib. Proqramın əngəlsiz tərəfi odur ki, nə onun telefona yoluxma anında xəbərdar olmaq mümkün olur, nə də bunu biləndən sonra telefonu bu virusdan tamamilə xilas etmək mümkündür. Çətin də olsa, mütəxəssislərin köməyi ilə telefonun izlənib izlənmədiyini müəyyənləşdirmək isə mümkündür. Ya özün eləyə bilərsən, Amnesty International, hansı ki bu araşdırmada forensik tərəfində iştirak edib, forensik deyəndə yəni bütün bu telefonları yoxlayıb bu virus üçün, onların açıq yayınladığı araşdırma var, hansındakı bütün bu metodologiyanı yazıblar və orada bir proqramdan söz edirlər. O proqramı kompüterə indirib, özün eləyə bilərsən, amma bunun üçün Linux lazımdır ya da Python və o hər kəsdə olmur. Yəni, texniki bu işlərdən başa çıxan biri olmalıdır bunu etmək üçün. İkinci yolları isə Amnesty International özünə məktub göndərməkdir. Onların hal-hazırda paylaşdığı bir e-mail ünvanı var, elektron poçt ünvanı var. BMT-nin ifadə azadlığı üzrə keçmiş məruzəçisi David Key bir müddət əvvəl NSO Group və onun kimi izləmə texnologiyaları istehsal edən şirkətlərin təkcə monitoringi yox, həm də onların məsuliyyətə cəlb edilməsi barədə məktub dərc edib. Amma həmin ərəfədə bu təkliflə bağlı kifayət qədər tədbir görülməyib. Hazırda da NSO Group-un fəaliyyətinə nəzarət etmək üçün təşəbbüslər davam edir və eləcə də şirkətin hələ bitməmiş məhkəmə çəkişməsi var. 100-ə yaxın azərbaycanlı jurnalist və fəal adlarının izlənənlər arasında olduğu barədə artıq məlumatlıdır və onların bir qismi şəxsi həyatlarına müdaxilə edildiyinə görə hökuməti məhkəməyə verməyə hazırlaşır. Bəs onlar bundan sonra özlərini, şəxsi məlumatlarını necə qorumalıdır? Telefonlar əgər yoluxubsa, təbii ki, telefonları dəyişdirmək lazım olacaq. Yəni, Pegasusu tamamən təmizləmək mümkün deyil. Bundan əlavə çox bəsit rəqəmsal təhlükəsizlik higiyena dediyimiz şifrələrin yenilənməsi, siqnal kimi tədbiqlərdən istifadə etmək, mümkün olduğunca Wi-Fi-dan istifadə etməmək, özəlliklə belə publik yerlərdə oturanda, kafelərdə, restoranlarda əgər istifadə edirlərsə internetdən, mümkün olduğunca publik Wi-Fi-lərdən istifadə etməmək, istifadə edirlərsə Tor browser-dan bağlamaq və ya hansısa başqa, yəni o IP-ləri göstərməyən və ya başqa yerdən bağlandığını göstərən proqramlardan, tətbiqlərdən istifadə etmək. İzlənmə proqramlarına nəzarət etmək üçün beynəlxalq müstəvidə sənədlər qəbul olunacağı təqdirdə isə Azərbaycanın da həmin sənədə qoşulub-qoşulmayacağı məlum deyil.